Müəllimlərə məhdudiyyətin qoyulması heç bir bəhanəsi olmadan vaksinasiyadan imtina edənlərlə bağlı olacaq. Trend xəbər verir ki, bu barədə Bakı şəhər üzrə təhsil idarəsinin rəhbəri Mehriban Vəliyeva açıqlama verib. O bildirib ki, əgər kiminsə əks göstəriş sertifikatı varsa, o tədrisdə sərbəst şəkildə iştirak edə biləcək. Lakin səhhətində problem varsa, onların sağlamlıqları üçün özlərinin razılığı ilə müəyyən məhdudiyyətlər olacaq. Hər üç sertifikatın sahibləri isə əyani tədrisdə iştirak edə bilərlər deyə Mehriban Vəliyeva bildirib.